Çox şükür səni bizə lütf edən, ehsan edən Allaha. Salam olsun rəhmət səbəbimiz olan Nəbiyə. Sən bizə kiçik bir mələk, şirin bir can parçasısın. Evimizə dünyanın huzuru, cənnətdən bir ətirsin. Oyanışın, günəşin doğulması, səhərin açılması, ürəyin ilk döyüntüsü kimi. Yuxuya getmən, ulduzların doğulması, gecəlin səssizliyi kimi. Kirpiklərin huzur, əllərin bapbalaca, amma qovdu kimsəsizliyi. Səni necə yuxulatsam, hansı layla elə hazırlasam gələcəyə, hansı duaları fısıldasam qulağına, Həsən və Hüseynin yatdığı laylayla yuxuya gedərsənmi məsələn? Qoy onda nəfəsim, Fatimə anamızın nəfəsi olsun sənə. Cənnətdə bir bulaq var. O bulaq Əli, Həsən və Hüseynindir. Nəfil cənnəti nəhran min ləbən Hüseyni vəl Həsən Li Ali vəl Hüseyni və Həsən Lə iləhə illallah Allah Allah Lə iləhə illallah Allah Allah Lə iləhə İllallah tut aleyna La ilahe illallah tut aleyna Hubbu ahli beytil fardun innana Hubbu ahli beytil fardun innana وَبِهَذَا الْحُبِّ لَا نَكْشَى الْمِحَنَّ وَبِهَذَا الْحُبِّ لَا نَكْشَى الْمِحَنَّ لَا إِلَهَ إِلَّا اللَّهُ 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 لَا إِلَهَ إِلَّا اللَّهُ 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 Lə iləhə illallah tut aleynə Lə iləhə illallah tut aleynə Kullu mən kənə muhibbən ləhumu Kullu mən kənə muhibbən لَهُمُ يَدْخُلُ الْجَنَّةَ مِنْ غَيْرِ حَزَنٍ يَدْخُلُ الْجَنَّةَ مِنْ غَيْرِ حَزَنٍ لَا إِلَهَ إِلَّا اللَّهُ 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 لَا إِلَهَ إِلَّا اللَّهُ Allah Allah La ilahe illallah tut aleyna La ilahe illallah tut aleyna Ağlamağı bilərək dünyamıza ay kimi doğdun. Nə istədinsə göz yaşlarınla istədin. Ancaq gülməyi Zamanla, yuxularda öyrəndin. Nə idi görəsən yuxuda görüb də, oyananda görə bilmədiyin? Gülməyi öyrədən Allahım, yaşadığım müddətdə güldürsün üzünü. Əxlaqın gözəl olsun.
doğru ol. İnsanlar dinləsin sözünü. Yaxşı ol. Yaxşılarla qarşılaş. Pislər uzaq olsun səndən. Ruhun tərtəmiz qalsın. Acı, kədər, zülüm olmasın dünyanda. Ədalətlə bəzənmiş ağlın olsun. Baxışın şəfqət, mərhəmət də olsun. Hər varlıq səni sevsin. Xızır yoldaşın olsun. Bir quş səndən qorxub da başqa tərəfə uçmasın. Bir çiçək belə olsa, sənə küskün açmasın. Cənnətdə bir bulaq var. O bulaq Əli, Həsən və Hüseynindir.